Hörmətli izləyicilər, sizlər üçün xəbəri səsləndiririk. Çəkilən zəhməti dəyərləndirin, lütfən videonu bəyənin. Rəy bölməsində fikirlərinizi bölüşün. Abunə olmağı unutmayın. Öncədən təşəkkür edirik. Cənubi Qafqazda gərginliyin artması fonunda ATƏT Minsk qrupunun həmsədrləri müəyyən fəallıq göstərib və münaqişə tərəfləri ilə danışıqlara başlayıb. Xüsusilə gizli məlumatlar var ki, artıq İrəvanda ATƏT Minsk qrupunun danışıqlar masası arxasına oturmaq təklifini qəbul ediblər. Ermənistanın münaqişənin Madrid prinsipləri üzrə həllinə razılıq verdiyi də bildirilir. Axaraz xəbər verir ki, bu barədə Ermənistanın Fakt qəzeti məlumat yayıb. Qəzetin Ermənistan hökumətindəki mənbəsinin sözlərinə görə Ermənistan Minsk qrupunun təklifini qəbul edib. Ermənistanın baş naziri Nikol Paşinyan bildirib ki, bu sənədin bəzi məqamları ona aydın deyil və o izahat üçün vasitəçilərə müraciət edib. Xatırladaq ki, 2007-ci ilin noyabr ayında Madriddə Minsk qrupunun həmsədr ölkələri ABŞ, Fransa və Rusiya nazirləri Ermənistan və Azərbaycanın arasındakı münaqişənin əsas nizamlama prinsiplərinin ilkin variantını, yəni Madrid prinsipləri adlı sənədi təqdim ediblər. Madrid prinsiplərinə əsasən ilk mərhələdə Dağlıq Qarabağ Muxtar vilayətinə daxil olmayan 5 rayondan və Laçının 13 kəndindən işğalçı ordu çıxarılmalı və bu torpaqlar Azərbaycana geri qaytarılmalıdır. Geri qaytarılması nəzərdə tutulan rayonlar aşağıdakılardır. Azərbaycanda taksi şirkətlərindən birinin xəritə axtarış sistemində general-mayor Şəhid Polad Həşimovun adını yazdığıda Ermənistanda rayon adı çıxır. Bu barədə Corich azı izləyicilər tərəfindən məlumat verilib. Belə ki, Şəhid general-mayorun adını daşıyan küçəni taksi şirkətlərindən birinin axtarış sistemində yazan izləyicilər yuxarıda qeyd olunan qəribə hal ilə qarşılaşıblar. Bu barədə Corich azı izləyicilər tərəfindən məlumat verilib. Həmin videonu sizə təqdim edirik. Gələcəkdə Türk dövlətlərinin bir araya gəlib Türk Dövlətlər Birliyi yaratmasına şahid ola bilərik, bu sözləri redaktor Azı Yaxın Şərq üzrə mütəxəssis politoloq Vüqar Zifəroğlu deyib. Azərbaycan və Türkiyə arasında hərbi səviyyədə əlaqələr kifayət qədər genişlənib. Sonrakı mərhələdə digər Türk dövlətlərinin də qoşulması istisna edilmir. Ümumiyyətlə proseslərin gedişatı onu göstərir ki, gələcəkdə Avropa Birliyi modelində Türk Dövlətləri Birliyinin də qurulmasına şahid ola bilərik. Əlbəttə buna qısqancılıqla yanaşan, hər yola mane olmağa çalışan qüvvələr olacaq. Hazırda da Azərbaycan və Türkiyə arasında münasibətlərə qısqanc yanaşanlar var. Amma nə qədər mane olmağa çalışsalar da buna nail ola bilməyəcəklər deyə Vüqar Zifəroğlu bildirib. Prezident İlham Əliyev sentyabrın 24-də avtomobil yollarının təmiri və tikintisi ilə bağlı əlavə tədbirlər haqqında sərəncam imzalayıb. Azadqadın az xəbər verir ki, sərəncama əsasən Bakı və Rusiya Federasiyası ilə dövlət sərhədi yeni avtomobil yolunun 16-cı kilometrindən Vaz dairəsi 30-cu kilometrinə dək Sumqayıt olan 14 kilometr hissəsində təmir bərpa işlərini və Ağşəhər layihəsi çərçivəsində avtomobil yollarının tikintisi işlərinin davam etdirilməsi məqsədi ilə Azərbaycan Respublikasının 2020-ci il dövlət büdcəsində nəzərdə tutulmuş prezidentin ehtiyat fondundan Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinə müvafiq olaraq 8 milyon manat və 4,5 milyon manat ayrılıb. Müdafiə Nazirinin təsdiq etdiyi 2020-ci ilin döyüş hazırlığı planına uyğun olaraq Hərbi Hava Qüvvələrinin gecə və məhdud görmə şəraitində təlim uçuşları keçirilib. Müdafiə Nazirliyindən media aza verilən məlumata görə ssenariyə əsasən Su-25 və MiG-29 tipli təyyarələr havaya qalxma və yerə enmə, şərti hava və yer hədəflərinin məhv edilməsi kiçik və orta hündürlüklərdə çətin pilotaj və döyüş manevrləri üzrə tapşırıqları icra ediblər. Təlimlər zamanı pilotlar həmçinin şərti düşmənin yerüstü hədəflərinin koordinatlarını təyin etməklə hava kəşfiyyatı da həyata keçiriblər. Təlimlərdə qarşıya qoyulan tapşırıqlar müvəffəqiyyətlə yerinə yetirilib. Azərbaycanla Ermənistan arasında hərbi əməliyyatlar mümkündür, amma Rusiyanın birbaşa hərbi müdaxiləsi olmayacaq. Bu barədə Axar Aza politoloq tarix elmləri namizədə Arxon jurnalının baş redaktoru Anton Bredixin deyib. O qeyd edib ki, Qarabağ və ətraf rayonlar Ermənistanın ərazisi deyil, bu da hərbi münaqişənin bütün ölkələrinin iştirakına səbəb olmayacağı anlamına gəlir. Biz Türkiyənin Azərbaycana ardıcıl və birbaşa dəstəyini görmüşük. Onlar birgə təlimlər keçirib. Rusiya ilə Azərbaycan strateji müttəfiqlərdir. Bununla yanaşı hazırda erməni hərbçiləri Qafqaz 2020 təlimlərində iştirak edir. Paşinyan isə Rusiyanın siyasi müttəfiqi deyil. Bu deməkdir ki, Bakı-İrəvan xətti boyunca hərbi qarşıdurma Ermənistanın özündə siyasi qüvvələr nisbətinə tam təsir göstərə bilər.
Məğlubiyyətin qaçılmaz olacağı təqdirdə isə Ermənistan hakimiyyəti küçə və rəngli inqilab yolu ilə Nikol Paşinyanı hakimiyyətə gətirən öz adamları tərəfindən devriləcək. Son məlumatlara görə terrorçu YPG-nin nəzarətində olan və təxmini sayı 750 nəfərdən ibarət olan Nübar Ozanyan erməni əsilli Suriyalılar artıq Dağlı Qarabağda yerləşiblər. Media az xəbər verir ki, bunu Atelias Araşdırmalar Mərkəzinin rəhbəri politoloq Elxan Şahinoğlu deyib. O qeyd edib ki, Ermənistan müxtəlif ölkələrin terrorçularını, o cümlədən Asala və PKK-ya bağlı erməni batalyonları Dağlı Qarabağa toplayır. Belə olan halda bizə nə mane olur ki, Türk legionu formalaşdırmayaq? Ordumuzla paralel türk dilli, o cümlədən dost dövlətlərdən Azərbaycan üçün savaşmaq istəyən minlərlə insan toplamaq olar. Qərb dövlətlərində də bu praktika var. Orduları da var, legionları və müqavilə əsasında çalışan hərbləşdirilmiş şirkətlərlə əməkdaşlıqları da mövcuddur. Legionlarında müqavilə əsasında müxtəlif dövlətlərin vətəndaşları xidmət edir və yüksək maaş müqabilində ən çətin tapşırıqları yerinə yetirirlər. Bunu biz də edə bilərik. Ermənistan və Rusiya mediasında Suriyadan Azərbaycanı döyüşçülərin göndərildiyinə dair dezinformasiyalar yayılıb. İddia olunur ki, Həmzə diviziyasının 300-ə yaxın silahlısı Ermənistana qarşı döyüşmək üçün gəlib. Məşhur türkiyəli jurnalist Levent Kemala danışan Həmzə diviziyasının Seyif Əbubəkir bu iddiaları təkzib etdi. Kemal yazır ki, Türkiyə ordusuna yaxın mənbələr də bu xəbərləri inkar edib. Belə iddialar işğalçı ölkənin Azərbaycana qarşı növbəti info təxribatıdır və bu dəfə hədəf diqqəti PKK terrorçularının erməni hərbi birləşmələrinin tərkibində döyüşmək üçün Dağlıq Qarabağa gətirildiyi faktından yayındırmaqdır. Ermənistan Azərbaycana qarşı informasiya təxribatında 3 şəbəkə iştirak edir. 1. Ermənistan mediası və sosial şəbəkələrdə erməni istifadəçilər, eləcə də onların Azərbaycan adları ilə yaratdığı profillər. 2. Rusiyanın müxtəlif media resursları, Moskovski, Komsomolets, Krasnaya Vesna və s. 3. Keçmiş Azərbaycan vətəndaşları olan Hüseyniyyin qruplaşmalarının üzvləri və qruplaşmanın inancılı kəsimi auditoriya olaraq hədəf seçən informasiya resursları, Toyid İbrahimbəyli, Orxan Məmmədov, Nuras.com səhifəsi və s. Onlar İranda yaşayır və bu ölkənin ərazisindən Bakıya informasiya hücumları təşkil edir. Bu şəbəkələrin fəaliyyəti göstərir ki, Rusiya və İranda müəyyən dairələr işğalçı Ermənistanın Azərbaycana hücumunda müxtəlif formalarda iştirak edir. Bölgəyə sülh məramlarının yerləşdirilməsi Dağlıq Qarabağla vidalaşmaq deməkdir. Telegraf.com xəbər verir ki, bunu politoloq Zaur Məmmədov deyib. Ekspert Rusiya Xarici İşlər Naziri Sergey Lavrovun Ermənistan-Azərbaycan münaqişəsi ilə bağlı son açıqlamasını şərh edib. Lavrov bildirdi ki, Rusiya nizamlama prosesində işğal olunmuş 5 rayonun geri qaytarılmasına, əraziyə sülh məramlarının yerləşdirilməsinə və nəqliyyat kommunikasiya sisteminin bərpa olunmasına tərəfdardır. Rusiya bir neçə ildir ki, Lavrov planı üzərində çalışır. Bu plan nə Azərbaycana, nə də Ermənistana sərf edir. Bölgəyə sülh məramlarını yerləşdirmək olmaz. Sülh məramları yerləşdirmək Qarabağla vidalaşmaq deməkdir.